Aparıcı İlgiz Əkbər orqanlarını bağışlayıb. İqaz anonsu AZA istinadən xəbər verir ki, o bu haqda aparıcısı olduğu proqramda danışıb. O bildirib ki, vəsiyyətini rəsmiləşdirib. Rəsmi olaraq orqanlarımı vəsiyyət etmişəm. Öləndə orqanlarımı kimə lazımdır versinlər. Kimə nə lazımdır halal xoş olsun. Bunu edən ilk insanlardan olmuşam. Əgər öləndən sonra ürəyin və ya başqa orqanın kiməsə həyat verəcəksə, necə gözəl iş görmüş olacaqsan.